Fortuna keyfinə hazırsansa başlayaq. Gəlib çatmışıq dediyimiz ünvana. Akşin Kazımoğlu və Dəniz Nəbiyeva. Qəmli yolculuq. Qəmlidir gözüm. Yarışa hazırlaşan, bax, belə olar. Döyüşə hazırlaşıram. Onda başladıq. Xarici pasport kimdə var? Yoxdur. Axsaqqal xarici pasportun? Var. Yox. Heç kimdə yoxdur. Ümumiyyətlə yoxdur. Təəccüb. Ay, pazara girək. Bağlayaq gedək. Üşünlü. O çətin məsələdir. Mən hazır. Akşinin icazəli iştirakçısı. Hələ icazə alır evdən. Vüsal buradadır. Bəs Sevil hardadır? Sevil hanı, Sevili qaçırtdılar. Belə olur şayələr çıxır da. Bu həftə Fortunada. Qalib olmaq istəyirsiniz, amma qaçmırsınız. Yerlərinizi daha rahat edin. Fortunanın başlamasına az qalır.